Hər binizə salam. Bugünkü videoda səhifə 27-də olan çalışma 3-ə baxacağıq. Arada bir neçə mövzu qaldı. Sadəcə mən çatdıra bilmədim deyə biraz qabaqdan davam eləməyə məcburiyyətində qaldım. E, Dərsələrə elə bil çatmaq məqsədi ilə inşallah arada onları izah edib paylaşacam. Əgər videonu bəyənərsəz aşağıdan videoya like edin, kanala abunə olub şərh yazıb paylaşib dəstəy olmağı unutmayın. Keçək videoya sınaqma 3 1-ci sualdan başlayırıq. 1-ci sualda nə deyir? Çevrə zərbəvə sürətlə hərəkət edir. 1 nöqtəsindən başlanır. 1 2 nöqtələri arasındakı yola periodun hansı hissəsinə bərabər zaman sərf edirlər? Deməli bunu e, 4 bərabər C-yə bölürük. Bu da 1 götürək. Tutaq ki, bunu da 1 götürək. Yəni hamısı eyni hissədə, belə desək, bu da 1-dir. Nəsə bu da 1-dir. Yəni hamısı bərabərdir. 1-dən 2-yə gələnə qədər nə qədər yol getmiş olur? 3. 3 yol getmiş oldu. Yəni mən vahid ilə falan demirəm. Yəni 3 yol getmiş olur. Periodun nə qədəridir? 4 dənə var. 4-də 3-ü gedib. 4-də 3-ü bu qədər. 4-də 3-ünə bərabər zaman sərf etmiş olar. Sonra ikinci sual pastoriyan maşının barabanı bərabər sürətlə hərəkət edərək 1 dəqiqədə 600 dövrdür. Dövrətmə periodunu istəyir bizdən. Dövrətmə periodu ümumiyyətlə nə idi? Bir dövrə sərf elədiyi zaman idi. Bir dövrə sərf elədiyi zaman. Deməli n bölək t də böyük n olaraq dövrlərin sayı təbii ki, yazaq. Bunu aşağı göstərəm amma yəni 2-nin həldidir təbii ki bu. e, ee, t beraberdi 60 biraz alışmamışım ona göre üzüldü sayın 60 saniye n beraber de 600 neyse bu böyle çetim 600 aha düstü neydi n bölü t n bölünmüş t o da beraber de 600 içine girelim. 600 bölünmüş 60 cedir bunları cedir cevap 10'dur. 10 saniye. Yine deyelim e, hala alışmamışam diye biraz belə sağlar salına bilər. Üzüldü sayın. Aha. Keçirik bu cevabı oldu 60. İstiyorsanız i̇şte her birinin cevabını karşısına yazın. burada ota 3 3 bölək 4 alındı. Yəni 4 də 3. Burada 10 alındı. 3-cü suala baxaq. Nəisə. Təvrəz əvəlbə sürətlə hərəkət edən nöqtənin dövrətimə periodu 10 saniyədir. Dövrətimə period nə idi? T. T bərabərdir 10 saniyə. Nöqtə pis saatda neçə dövr edər? Deməli, bir periyoda 10 saniyə sərf edir. Bir saatda neçə e, yəni verdiyim, bir dövrə 10 saniyə sərf edir. Bir saatda neçə dövr edər? İndi e, saniyə təhrifdə biz də bunu saniyə çevirək. T bərabərdir 3600 saniyə. Sonra mantıqla tənasüb kimi yazıram. Bir dövrə 10 saniye sarf edibsə. X dövrə bir kere alalım. Aha. 3600 Neyse 3600 Hay Allah Aha, 5600 sərf eləyəm. Burdan da çıxır ki, bu hissəni silirəm. Bir Aha. Buranı silim. Burdan da çıxır x 10x 3000. Burdan da x'i i tapırıq. Ayıram. 36 İndi nəticələr yazaq. Nəticələr yoxdur dostlar, nəticələr. Zəbət salt aldıq də. Aha, 36. Çiçək növbəti suala. Nöqtə radiusu 2 metr olan çəvrə üzrə bərabər 5 metr bölək saniyə sürətlə dövr edir. Mərkəzə qaçma təcilini hesablayın. İndi mən bu mövzunun izahını verməmişəm. Amma yenə də sizlər üçün bu aşağı səhifədən göstərəm. a bərabərdir v kvadratı bölək r. Er. Düsturla hesablanır. Bizdən a təcili soruşulur hesablayaq V və R verilib. Deməli R = 2 V = 5. Niyə vahidləri yazmıram? Eyni vahidlər, yəni heç bir dəyişiklik eləməliyəm də yazmıram. Bu V-dir, bu da. Aha. A = V kvadratı bölək R O da beraberdi. 25. 25. Böyle 2. O da beraber 12. 13 On iki on da beş. Dördüncü sualın cevabı. On iki tam on aşağısından silək. Keçək ən axırıncı sualın izahına. Yəni təbii ki, va şey vahidinlə yazırsan daha yaxşı olar. 12.5 m/s2 tərcil olun vahidi. Aha. Radiusu 3 metr olan çevrə bərabər sürətləlikit edən cismin dövr mütezliyi 0.001 b/s-dir. Cismin xəttə sürətini hesablayın. Deməli Burada bir tane düsturumuz var. Bizim xatı sürat düsturu. 2 P R Tezih N, C, C, N. Sonra e, Burada bize verilenler demel nedir? Bunu sileyim. Göstermek için yazmıştım. Aha. Bize verilenler R beraber 4 e, Sonra Kiçik N e 0.002 bir də pi pi bərabərdir 3 düstur yazaq v bərabərdir 2 düstur 2 pi r indi 2 vurax 4 vurax 0.002 vurax bir çək aşağı düşüm aha vuraq 3, yəni pi. O da bərabərdir 8.24 vuraq 1002. Yəni 24 vuraq 1002-də beləsək. 0.1002. Onda hesablayım bir dənə. Deməli o da bərabərdir 0.1048 bu formada oldu sonuncu tapşırığımızın da cavabı 0.48 axırıncı nəticəni də yazaq. Yəni hələ ki alışmağa çalışıram, inşallah alışanda belə problemlər yaşanmayacaq. Yəni zülsin ilk dəfə olduğu üçün 0.48 Bu günçə videoğumuz da belə oldu. Ümidvaram ki, Bəyənsəz, videonu bəyənərsiniz. Bəyənəsəz aşağıdan videoya like edin, kanal abunə olun, şərh yazın, paylaşdıq dost olmaq üçün. Bu mənim. Sağ olun, sağlamat qalın.